Elmir bəy Hüseynzadənin yazdığı məktubdan sadəcə kiçik bir abzası oxuyacağım sizə, dəyərli izləyicilər. Yazır, bir nəfər 22-23 yaşlı xanım, çox güman ki, müxbir idi, yanında da bir nəfər əlində kamera olan cavan oğlan döylə-döylə bizim yanımıza koridora gətirildi. Xanım başladı polislərə deməyə ki, sizin etdikləriniz qanunsuzdur, belə etməyin və s. bu kimi sözlər. Həmin an iki əməliyyatçı, onlardan biri xanıma tərəf, o birisi isə həmin oğlana tərəf yaxınlaşdı. Xanımı təpiklə çox bərk vurdu, elə vurdu ki, xanım qalxıb divara dəydi, yerə yıxıldı və qeyri-ixtiyari sidik ifraz etdi, kafirli döşəməni batırdı. Onun sidik ifraz edib yeri batırmasını polislər lağ edib gülməklərindən mən anladım orada nə baş verdiyini. Cavan oğlanın isə başından, üzündən var gücləri ilə vururdular, üz gözü qan içində idi, yazır Elmir Hüseynzadə.